yoldaş, ay yoldaş, qapı nə görürsünüz? Həkim, bizə kömək elə, qurban olum kömək elə. Ay, nə olubdur? Həkim, biz zavodda işləyirik, iş zamanı Məmmədin barmağını stanok kəsibdir. Hani, barmağı gətirsən, hani, hani barmaq, hani, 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 hani. Buyur, həkim, gətirmişəm. Çox sənə davamıyır. Uzan bura tikim. Kimə? Ma? Yox, qapıya. Əlbəttə ki, sana tikəcəm. Həkim, o mənim barmağım deyil axı. Səhv barmaq gətirsə, ma? Yox, barmaq düzdür. Adam səhvdir, o mənim barmağım deyil, Məmmədin barmağıdır. Bəs sizin barmağınız görsən, Məmməd hanı? Məmməd zavodda. Hələ də harada olacaq, zavodda, zavodda. Nə? Məmmədi gətirməyirsiniz? Əllum, sana deyirəm Məmmədi gətirək, sən də deyirsən barmağı aparaq, gələ.